Necə davam etməliyəm? İstəklərinizə görə açılımı aktivləşdirirəm. Bundan sonraki həyatım pul, maddiyyat olaraq, şəxsiyyət olaraq necə davam etməliyəm ki, yaxşı olsun? Biri seçən insanlar və ikini seçən insanlar. Bu sizin seçiminizdir. Seçiminizi edirsiniz. Kommentlərə yazırsınız və yaxud da fikirlərinizi. Mən sizə aktivləşdirib açılım edirəm. Biri seçən insanlar birinci növbədə pauzada dayanmalısınız. Yəni bu dəqiqə dayanıb hər şeyi ciddi şəkildə düşünmək, hər şeyi ciddi şəkildə planlaşdırıb aydınlaşdırma zamanıdır. Maddiyyatınızın zəifliyi və maddiyyatınızın arxasınca düşməyiniz sizin ümumi şansınızı zəiflədəcək. Çünki bədənsel şansımız bilirsiniz, hərəkətlərimiz birinci növbədə maddiyyatı, daha sonra ehtiras və hisslərimizi aktivləşdirir. Belə bir söz deyim sizə, birinci seçən insanlar boşluqlarınızı bağlamalısınız. Yəni atdığınız addımlar hamısı boş addımlardır. İstəyirsiniz bütün günü çalışın, istəyirsiniz bütün günü bədəninizi yormağa çalışın, hər yerə addımlayın, sevgi, şəxsiyyətlə. Bədəniniz, beyniniz stabil olmadığı müddətcə istədiyinizi əldə edə bilməyəcəksiniz. Rəsmiyyətlə, dövlətlə, xəstəxana ola bilər, polis ola bilər, məhkəmə ola bilər, nə problemləriniz varsa, birinci növbədə bunları həll etməlisiniz və yarımsılıqları bağlamalısınız. İkinci növbədə sosiallığınızı artırmalısınız, mühitinizi böyütməlisiniz. O asosiallığınızın qabağını alıb, mühitinizi böyüdüb, sosiallığınızı insanlarla bağlı məlumat mübadiləsini gücləndirməlisiniz ki, şansınız özünüzə doğru qayıtsın. 5 həftə 5 ay çərçivəsinə doğru özünüzdə aktivləşmə, özünüzdə yenilənmələri zaten hiss eləyəcəksiniz. Sadəcə öz dəyərinizi və belə deyim də, hər şeyə qarşı boş beyin olaraq yaxınlaşmağınızı dayandırmalısınız və istədiyiniz nəticəni 5 həftə 5 ay çərçivəsinə doğru düzəldə bilərsiniz. Ən böyük məqamda olan belə bir şey deyim sizə, qılıncların sizin gələcəyinizə doğru blok yaratmasını sabitləməlisiniz. Yəni mənim düşüncələrim gələcəyimi bloklayır. Buna icazə verməməlisiniz. İkini seçən insanlar isə qorxularınız bütün sizin ətrafınızdadır və siz mənfi enerjidəsiniz. Bu cadu əməl ola bilər, ritual ola bilər, olduğunuz insanların mənfilikləri ola bilər, danışıq ola bilər. Sizi həm sağlamlıq, həm də psixoloji olaraq udar aparır. İkini seçən insanlar ümidsizliyimizi dayandırıq, dominantlığımızı, egomuzu, gücümüzü göstərmə zamanıdır. Vəzifədə, şəxs həyatda liderliyi əl almalısınız. Söz haqqınızı, sözünüzün keçirtmə, istəyinizi gücləndirməlisiniz. Ən çox da ikini seçən kişilər bədən sağlamlığınız ən yüksək səviyyəyə qaldırmalısınız. Çünki bədənimizin monotonluğu, sağlamlıq olaraq normal vəziyyətdə deyil. İkini seçən insanlar 10 gün 10 həftə çərçivəsində düzdür, biraz problemlərimiz olacaq. Ən çox da bu problemlər ailə və şəxsiyyatla əlaqədar olacaq. O problemləri 10 həftə 10 ay çərçivəsində həll etdikdən sonra belə deyim, daha çox belə deyim, rahat olacaqsınız. Addım və hərəkətlərinizi məntiqli edəcəksiniz və insanların qınaq danışığı və qorxularınızı blokladığınız müddətcə istədiyiniz hər bir şeyi yüksək səviyyədə 13 həftə 13 aya doğru daha aktiv vəziyyətdə əldə edəcəksiniz. İkini seçən insanlar addımlarınızda arzularınızı, istəklərinizi yaddan çıxartmayın. Mən hər zaman deyirəm, başımızın üzərində bulut var. Biz ora nə göndərirsə, o bizə doğru yağır. Yəni sizdə o qədər ümidsizlik yanaşma var ki, evrənə, insanlara, sevgiyə, maddiyyata doğru və sizə yağan hər bir şey sizi narazıçılığınızı daha da artırmış bir səviyyədədir. Dəyişim edirsiniz, özünüzü gücləndirirsiniz və dominantlığınızı artırırsınız. İkini seçən qadınlar, övlad, ailə ilə bağlı dəyişim, bədən dəyişimi edə bilərsiniz. Uğurlu dönəmə keçəcəksiniz.